Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala abdihi ve rasulihi Muhammedin ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Ben de salamlayıram hamını. Allah'ın salamıyla. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ve kardeşimizi tebrik edirəm bu münasibetle, güzel münasibetle. Onun için dünya ve ahiret saadetini arzuluyram. Allah Teala onun için xeyirler etsin. Peygamberimiz sallallahu aleyhi ve sellem evlenenler için dua örgədib bize ve hemçin özü de dua edib bu duayla ve ne güzel olar ki ele Peygamber sallallahu aleyhi ve sellem etdiği duanı kardeşimiz için eləyək. Barakallahu leke ve barak aleyke ve cema beynakuma fi hayr. Allah sizin üzerine bereket indirsin, bereket nazil etsin ve sizin her ikinizi xeyir üzerinde cem eləsin. Ve duadan da görsənir ki, İslam her bir işin başlangıcını xeyirlə istəyir. Ve görürsünüz ki, Peygamber sallallahu aleyhi ve sellem her ikisine xeyir arzuluyor, her ikisine xeyir istəyir. Ve biz de bu duaya qoşuluruq, Peygamberimiz sallallahu aleyhi ve sellem etdiği duaya. Kardeşimiz için xeyir istəyirik Allah'tan. Ve elhamdülillah, kardeşimiz güzel başlayıb. Evliliğini düzgün, halal yolla, haramlardan uzaq. Ve o şey ki, halalla başlayır, temizle başlayır, o temiz olur. O şey ki, çirkin şeylerle başlayır, o temiz olabilmez. Çünkü su baş tarafından bulanır. Ona göre bu çok əzəmətli bir addımdır. Allah Teala'nın istediği kimi ve Resulü Muhammed sallallahu aleyhi ve sellem istediği kimi evlenmek, o cür toy eləmək, bu əzəmətli bir şeydir, güzel bir addımdır. Bu addım qəlbdə olan imanın əlamətidir. Çünkü kim Allah Teala'nın şuarlarını, Allah Teala'nın əmirlərini ve Peygamber sallallahu aleyhi ve sellemin yolunu önə atırsa, onu birinci ön plana salırsa, o qəlbin təqvasındandır. Necə Allah Teala buyurur ki, kim Allah'ın şuarlarını uca tutursa, Allah'ın dinini uca tutursa, o qəlbin təqvasındandır. Qəlbdə olan qorxudan irəli gəlir. Çünki qorxmayan adam əməl eləmir heç nəyə. Bu hətta dünya işlərində belədir. Görsən, hətta uşaq belə, baləcə uşaqdır. Kimlə qorxur, ondan ehtiyat eləyir. Kimlə qorxmur, ondan ehtiyat eləmir. Və qardaşımızın haramlardan uzaq olur, halal məclis eləməsi göstərir ki, Allahdan qorxur. Yəni onun əmirlərinə diqqət eləyir, qadağalarına fikir verir, müəyyən qədər ehtiyat eləyir Allah Taala'dan. Bu gözəl simadır, gözəl sifətdir. Və hər bir mümin, hər bir müsəlman, hər bir insan ümumən çalışmalıdır, ən birinci Allah'a razı olsun. Çünki insanlar razı qalmayacaq, hətta sən onlar kimi olmayacaq. İnsanlar da müxtəlifdir. Hər hansı bir fikri var, hər hansı bir məsləki var, hər hansı bir yolu var. Razı sala bilməyəcəksən adamları. Ona görə görürsən, biri səndən razıdır, biri səndən narazıdır. Razı sala bilmirsən adamları. Nə üçün? Çünki fikirlər ayrıdır. İnsanların düşüncələri ayrıdır. İnsanların istəkləri ayrıdır. Lakin nə vaxt yaxşı olur? O vaxt ki, Allaha tabi olursan. Nə üçün? Çünki istəkləri yaradan odur. İstəkləri yaradıb, ağılları yaradıb, insanların ağıllarına müraciət edib. Müraciət edib insanlara ki, baxın, sizi nütfədən yaratdıq, qan laxtasına çevirdik. Sonra sümü yoldunuz, onun üzərinə ət parçasından örtdük. Sonra isə sizə həyat verdik, göz verdik. Bunu Allah Teala elə belə verməyib sizə. Yəni, heç kimin gözü, heç kimin əli, heç kimin ayağı ona havaydan elə belə verilməyib. Mütləqdir ki, burada bir qayə var, burada bir məqsəd var. Nə üçün Allah insanı yaradı, nə üçün sənə vücud olmaq, mövcud olmaq, var olmaq sifətini verib, sən nə üçün gəzirsən, nə üçün baxırsan, bunlar hamısı elə belə deyil. Necə məsələn, insan özü heç bir işi elə belə eləmir. Nəsə bir iş görürsə, məqsədi olur. Kim məqsədsiz iş görürsə, deyirlər, başa çatmır. Məsələn, görürsən, bir adamdır, nəsə eləyir, heç bir məqsədi də yoxdur. Deyirlər, niyə boş vaxtı keçirirsən? Niyə vaxtı zayi eləyirsən?
Allah subhanahu wa ta'ala bizi boş yere yaratmayıp məqsəd qoyub, məqsəd də ibadət eləməkdir. Allah ta'ala buyurmuş Quran-ı Kerim'de, mən cinləri və insanları ibadət eləmək üçün yarattım. Mənə ibadət eləmək üçün. Yalnız mənə ibadət eləmək üçün. Allah ta'ala bizi yaratmaqdan məqsədi ona ibadət eləməyimizdir. Və Allah ta'ala bizdən xahiş eləməyib. Və elə başa düşülməsin ki, namaz qılmaq bekarlığın işidir. Bəzi adamlar elə başa düşür ki, namazı qılmaq üçün gərək bekar olasan, işləməyəsən. Yəni, namaz qılanlar işləmir. Yox, peyğəmbərlər bütün ümmətin məsuliyyətini daşıyırdılar, xəlifələr. Onlar namaz qılırlar. Və heç kim də onlardan demirdi ki, mənim ürəyim təmizdir. Mənim ürəyim təmizdir, mən namaz qılmıram. Və ona görə çox insanlara deyəndə ki, ibadət elə Allaha, Allah səni onun üçün yaradır, deyir, mənim ürəyim təmizdir. Axı, peyğəmbərin də ürəyi təmizdir. O namaz qılırdı. Deməli, ürəyi təmiz olmaq səndən əməl istəyir, sənin əməlin olmalıdır. Əgər ürəyin təmizdirsə, mütləq təmiz əməllər eləməlisən, çirkin əməl eləyə bilmərsən. Ən pis də əməl Allahın xoşlamadığı, Allah səni yaratdığı halda gedib Allaha şərik qoşmalıdır. Allah sənə ruzu verdiyi halda, Allah sənə övladlar, sənə göz, sənə işıq verdiyi halda Allahı tərk edib Allahdan qeyrisinə şərik qoşmaq. Bu ən pis şeydir. Və bunun misalı nəyə bənziyir? Sən övladının üzərində əziyyət çəkirsən, böyüdürsən onu, sonra gedir başqasına qulluq edirsən, qocalanda baxmır. Allah da bizi yaradıb ibadət eləmək üçün. Məqsəd budur. Məsələn, görürsünüz nə qədər insanlar var, onlar Allah da ibadət eləmirlər. Və bəziləri də var ki, ibadət edirlər Allaha, lakin başqalara da ibadət edirlər. Məsələn, ağaclara, daşlara, ölüyalara, qəbirlərə. Belə insanlar da var. Aydındır. Sən övriyalar yaratmıyır ki, sən ruzubi daşlar vermir ki, ağaclar vermir ki, sən yoxdan var eləyən Allah subhanahu wa ta'ala. İnsanı mövcud eləyən yer üzərində Allahdır. Evlənmək də insanın dünyaya gəlməsi üçün vasitədən başqa bir şey deyil. Yəni, ona görə insanlar bəziləri evlənir, uşaqlar olmur. Deməli, uşaq olmaq üçün evlənmək şərt deyil. Yəni, evlənmək əsas deyil. Evlənmək səbəb uşaq olmaq üçün evlənmək səbəb o qədər evlənənlər var ki, uşaqları yoxdur. Verən Allahdır. Əgər verən Allahdırsa, ibadətə layiq olan da olur. Ona görə alimlər deyir ki, Allah Taala peyğəmbərləri göndərdi ki, cəmaatin içinə onlar məxluqlara tapılmaqdan çəkinsinlər. Tək Allaha bağlansınlar. Yəni, məsələn, görürsünüz elə insanlar var ki, məsələn, qolbağı bağlayırlar. Məsələn, qolbağı bağlayır, deyir ki, mən bu qırılanda bəxtim açılacaq. Məsələn, misal, o da qırılmır, onda bəxti qalır bağlı. Yox, bəxti açan Allah subhanahu taala. Yəni, bəxt, yəni, onlar qədərə deyirlər. O söz bizdə qədərə itlaq olunur. Əslən, belə söz varid olmayıb, nə Allahın kitabında, nə Peyğəmbərin yolunda bəxt sözü. Yəni, onlar qədəri qəst edirlər o sözlə. Qədəri yazan Allahdır. Təyin edən, təqdir edən Allahdır. Sən də bilmirsən Allah sənə yazıb. Sən yaxşı əməl elə. Aydındır? Sən yaxşı əməl elə. Demə ki, mən namaz qılmamağı yazılıb, namaz qılmamağı. Sən hardan bilirsən ki, Allah sənin üçün namaz qılmamağı yazıb? Bəlkə namaz qılmamağı yazıb. Elə qıl dinə namaz qılmamağı yazıb. Niyə qılmırsan deyirsən namaz qılmamağı, qılmamağı yazıb. Aydındır? Ona görə məsələn insanlar görürsən ki, o şeydə ki, onlara sərf eləmir, deyirlər qədərimdir. Allah məni belə yaradıb. Ondan sən deyirsən ki, çıx bu işdən. Ayda məsələn 5000 manat alırsan, çıx bir işdən gəlir 200 manatlıq işdə işlə, bir dəliyəm. Ağlımı istifadə eləməyəm. Bəs ibadətdə niyə ağlımı istifadə eləmirsən? Yəni, ibadət elə deyəndə deyir ki, mənə qədərim belədir, 500 manatlıq işə deyir ki, dəliyəm. Nə üçün? Çünki Allah təala insana ağıl verir. İnsana ağıl verir, insana idrak verir, insana dərk edir. İnsana hisslər verir. Gərək onları düzgün istifadə eləsin insan. Və Allah Taala insanı tam məcbur eləməyib və tam ixtiyar sahib eləməyib. O şeylərdə ki, Allah Taala sənə ixtiyar verib, səndən soruşacaq. O şeydə ki, sən məcbursan, soruşmayacaq. Məsələn, dünyaya gəldin, gördün ki, oğlansan. Cins olaraq, kişi cinsindəsən. Atavın adı məsələn Əhməddir, anavın adı məsələn Məryəmdir.
Allah da sənə deməyəcək ki, sənə adın Əhməddir, oğlan dünyaya gəlmirsən, get cəhənnəmə. Sən belə olmalıydın, bunda məcburdur. Aydındır, məcbur oldun ki, Azərbaycanda doğuldun, Azərbaycan vətəndaşı oldun. Yəni, Azərbaycanlar cəhənnəmə, elə şey yoxdur. İnsan nədə məcbur olubsa, onun başına gəlibsə Allah tərəfindən, təqdir olunursa, onda sorğusal olunmayacaq. Yəni, niyə kişisən, niyə qadınsan, niyə boyun balacaydı, niyə uzunuydun, get cəhənnəmə. Yox, Allah nədə ixtiyar veribsə sənə, seçim edə bilirsən, bax, onda sən soruşacaq. Aydındır, məsələn, sən qabağında halal nimətdə, mən haramda. İxtiyar sahibisən, ikisindən də yiyə bilərsən. Hər ikisini eləməyə Allah sənə qüdrət verir. Sınamaq üçün, görək hansını götürəsən. Aydındır, necə məsələn, sən dostluğu sınayırsan. Aydındır, imtihan. Məsələn, bəzilər deyir ki, Allah da Allah'ın onu cənnətə salsın, gedək cənnətə də niyə elə imtihan edir bizi. Adicə dövlət müəssisəsində işə imtihansız götürmürlər. Hamı götürsünlər də nə olar ki, hamı qazansın yaxşı. Yox, əziyyət çəkməlidir ora girəm, oxumalıdır. İmtihan verməlidir. 2 saatlıq. O imtihan üçün də 11 il oxumalıdır. Sonra hələ məktəbdə yaxşı olmasa müəllim yanına getməlidir. Müəllimə də bir 2 il pul xərcləməlidir. Sonra imtihanda özünü itirməsə, Sonra oxusa, sonra universiteti bitirsə, sonra yenə bir dənə imtihan versə, müəssisəyə qəbul edirlər. Subhanallah, sən bir dənə özünü düzəltdiyin müəssisəyə imtihansız qəbul eləmirsən. Allah da Allah genişliyi yerlər və göylər boyda olan cənnətə sənə elə belə aparsın, salsın hamını. Yəni kafirlər də, möminlər də, iman edənlər də, iman etməyənlər də hamı girsin cənnətə. Aydındır. Hətta bundan da xəfif misal, biz evimizi haradan buraxmırıq. Aydındır, tanıdığımız olmalıdır, bildiyimiz, etibar etdiyimiz, aydındır, xəyanət eləməz, oğurlamaz, aldatmaz, aydındır, nankorluq eləməz. İmtihandan sonra Allah da cənnətinə, cəhənnəminə imtihana salacaq. Ona görə insanlar biraz ağırlarını işləsələr, görərlər ki, Allah da Allah haqq edeyim deyim. Və heç nə elə belə deyil. O insanlar ki, deyir ki, elə hamı yaxşı olsun, hamı getsin cənnətə, o düzgün fikir deyil axı. Bəs Allah haradan bilsin sən sadiqsən, Allah haradan bilsin ki, sən onu çox istəyirsən, Allah haradan bilsin ki, sən Allah'a və Rasuluna iman eləmirsən. Allah Allah bilir, lakin imtihan eləməli səni, imtihan eləyəndən sonra. Ona görə bizim dəvətimiz, İslam dəvəti iddiaları tərk eləməkdir. Mən Allahı sevirəm, Allah'a qurban olum. Nə bilim, nə. Bunların heç biri yaramır işə. Bunların heç biri düzgün iddia deyil. Hətta insanlar belə bunu qəbul edəmirlər. Görürsən, məsələn, bəzən adam məsələn, anasına deyir ki, ana, mən səni çox istəyirəm. Və istədiyi xanımına deyir ki, mən səni çox istəyirəm. Ona heç vaxt da ananın qeydinə qalmır, gedib ona baxmır. Aydındır, ailəsinə, yoldaşına heç nə almır. Elə deyir ki, quru-quru səni çox istəyirəm. O da bir gün dilə gəlir ki, boşa düşdüm ya, Allah razı olsun, deyirsən, sən çox istəyirəm. Arada bir şey elə də, aydındır, əməl istəyir səndən. Yəni, sevgi əməl istəyir. Əməl olmayan sevgi hələ belədir, iddiadır. Məsələn, mən deyirəm ki, mən səni çox istəyirəm, yolda gedirik, biraz çətinə düşürsən, səni tərk edirəm. Deyirsən, qardaş, bəs sən məni çox istəyirdin axı. Sən məndən əməl istəyirsən, söz yox. Əgər sən məndən əməl istəyirsənsə, bəs səni yaradan necə? Halbuki mən sənə heç nə verməmişəm, olsa bir dənə söz demişəm. Allah ki, səni yaradı, sənə görmə verib, işitmə verib, sənə salih övladlar verib, gözümün nuru olan. Onu görə bilirsən, övladlarını görmək neyməti verib sənə, onlar çağırında sən işitirsən, sən çağırırsan, onlar işitir. Bunlar hamısı böyük neymətlərdir, Allah Allah bizə verir. Elə adamlar var ki, bu neymətlərdən məhlub yox. Ona görə, yəni az bilmə Allah Allah'ın sənə verdiyi neymətləri, ondan istifadə elə, Allah'a yaxınlaşmağa və bil ki, Allah'ın sənə verdiyi hər bir neymət sən ona yaxınlaşasan deyədir. Sən ona üsyan edəsən, günah edəsən deyə deyil. Bəzi insanlar günah edirlər və o günahları da Allah'ın verdiyinə edirlər. Və ona görə salih kişilərdən birinin yanına bir kişi gəlir, deyir ki, mən günah eləmək istəyirəm. Mən də günah eləmək istəyirəm artıq, yəni, hisslərim məni üstələyir. Deyir, mənə bir fətva verir, icazə verir. Deyir, icazə verirəm. Günah elə. Lakin iki dənə şərt var. O iki dənə şərtə əməl elə, icazə verirəm. Deyir, o zaman şərtləri dənə.
Deyir, birinci şərt olur ki, elə yerdə elə ki, Allah səni görməsin. İkinci də elə günah elə ki, o günahı eləyəndə Allahın verdiyi şeydən istifadə eləmə, özündən olsun. O da belə baxır, deyir, dedin, günah eləmə. Çünki sən gözün eləsən, göz Allah'ın. Əlin eləsən, əl Allah. Ağızla, ayaqla, dillə, qulaqla, mümkün deyil, sən qaçasan. Allah təala ona görə, məsələn, biz oluruz hərdən. Bir nəfərə bir əşya verir, deyirik, bunu istifadə edir xeyir işlərdə, bundan yararlan belə. Gedirik, görür, sındırıb, dağıdıb onu, istifadə eləməyib, puç edib, istəniyor. Deyir, qardaş, mən sənə bunu verdim, mən sənə bunu əmanət elədim, niyə bu günə qoymuşsan? Əşya deyir, heç nə, nəfəs ala bilmir, canı yoxdur, ürəyi döyünmür, hələ belə əşyadır. Pul verib almaq olur. Xoşlamırsan. Xoşlamırsan, çünki verdiyin şeyin aydın da istifadəsi düzgün eləmədi. Adi bir əşyan, görsən insan. Qan dövran edir səndə, səndə gözlər, rəngləri seçə bilirsən. Bulan, bulan hamısı böyük neymətlərdir, qardaşlar. Allah təala hamıza xeyir bərəkət nəsib eləsin. Yenə bəyimizi təbrik edirəm. Bu söhbətləri uzun da danışmaq olar. Lakin qısa, bu məclis toy məclisidir, danışmaq və gülmək məclisidir. Sadəcə olaraq fürsət bildim. Allah təala sizə razı olsun. Həm xatırlatma eləyim, həm də məclisin yəni gedişatı, axarı öz yerində olsun deyə. Allah təala sizlərdən razı olsun, hamımızdan, dinləyənlərdən, qulaqlarından da Allah razı olsun. Allah təala qardaşımızı xeyirli bərəkətli eləsin. Onun üçün salih övladlar, həmçinin atası üçün, anası üçün, hər iki tərəfin gözlərinin nuru olan salih nəvələr nəsib eləsin. Gələn bu vaxtı evlərindən uşaq səsi gəlsin. Və elhamdülillah belə-belə həyatı yaşayıb bir dərk keçmək lazımdır. Allah'ımıza razı olsun. Çok sağ olun. Selamun aleyküm ve rahmetullahi ve rahmetullahi.